Bugün Köhnəbazar Şadlıq Sarayına səfərimiz oldu. Aqil müəllim bizi səmimi qarşılayıb, sarayın fəaliyyətindən danışdı. Bildirdi ki, saray təmir olunub, müasir tərzdə yenidən qurulub. Artıq qonaqlara daha komfortlu şərait, yüksək xidmət və estetik məkan təqdim edilir. Aqil müəllimlə söhbət zamanı hiss olunurdu ki, məqsəd sadəcə tədbir keçirmək deyil, yadda qalan bir gün yaratmaqdır. Xoş söhbətdən sonra avadanlıqlarımızı hazırladıq və çəkilişə başlayırıq. Tamamilə yenilənmiş interyer, yüksək səviyyəli xidmət, müasir işıq və səs sistemi ilə arzularınızın tədbirini Köhnəbazar Şadlıq Sarayında gerçəkləşdirin. 350 nəfərlik əsas zal, 50 nəfərlik banket zalı və 500-dən çox qonağın yerləşə biləcəyi geniş həyət. Toy, nişan, ad günü, xına və digər bütün tədbirlər üçün ideal seçim. Köhnəbazar Şadlıq Sarayı, zövqlə seçilənlərin ünvanı. Həm video, həm də şəkil çəkilişi xidmətləri ilə yanınızdayıq. Sadəcə bu Şadlıq Sarayında qeydiyyatdan keçən müştərilərimizə xüsusi endirimlər təqdim edirik. Bu fürsəti qaçırmayın.